Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Məşhur müğənni və aktyor Əmrahın uzun illərdir görüşmədiyi oğlu Tayfun Erdoğan Eda adlı xanımla nişanlanıb. Publika az xəbər verir ki, Tayfun xoş günündə görüntüləri sosial şəbəcə hesabında izləyicilərlə bölüşüb. Diqqət çəkən məqam isə onun nişanlısı ilə birgə Yaşa Azərbaycan mahnısının sədaları altında rəqs etməsi olub. Sözü gedən kadrları təqdim edirik.